Fövqəladə Hallar Nazirliyinin aidiyyatı qurumları tərəfindən ötən sutka ərzində 17 yanğına çıxış və 6 halda köməksiz vəziyyətdə qalma faktı üzrə qəza xilas etmə əməliyyatları həyata keçirilib. Görülmüş təcili və təxirəsi alınması tədbirlər nəticəsində yanğınların operativ söndürülməsi, insanların həyatının xilas olunması təmin edilib. Ümumilikdə Fövqəladə Hallar Nazirliyinin qüvvələri tərəfindən ötən sutka ərzində 4 az yaşlı olmaqla 5 nəfər xilas edilib. Həmçinin Bakı şəhərinin Suraxanı rayonunda 1 nəfərin meydi bağlı qapı arxasında aşkar edilərək aidiyyatı üzrə təhvil verilib.